Salam gözəl Pasteri izləyicəri. Mən Maksud Mahmudov həmşəki bizim qarşınızdayım. Yenə Azərbaycanda polis özbaşınalığı, yenə Azərbaycanda polis zorakılığı, yenə Azərbaycanda polisin şillə təpiyini işə salmağı. Nə vaxta kimi biz belə əsarət altında yaşayacaq? Nə vaxta kimi biz polis zorakılığına belə dözəcəyik? Nə vaxta kimi? Biz hansı demokratiyadan danışırıq? Biz hansı təmiz həyatdan danışırıq? Biz elə əsl diktatura, əsl anarxiya, əsl mən nə bilim faşizm dövründə yaşayırıq. Mən deyərdim ki, nəinki polisə düşəsən, ancaq polisə, lütfi erməniyə əsir düşəsən. Çünki erməni əsirliyində işgəncələr, mən deyərdim, bəlkə Azərbaycan polisindəkindən biraz yüngüldür. Sizi analar doğub, yoxsa vəhşilər? Sizi ata belindən gəlmişsiniz, yoxsa vəhşədəki çaqqal-çıqqalın belindən gəlmişsiniz? Mən indi dünənləri səhv eləmirəmsə, 5-6 nəfər gənc heyvanların bu ölümünə qarşı son qoyulsun deyə aksiya keçirmək istəyirlər. Onlar çıxıb vilayət istefa demirdilər ki, kreslondan belə yapışmışsan. Onlar çıxıb uşaq pulu, onlar çıxıb dərman pulu, pensiya pulu, su pulunu aşağı eləməndən. Bunları istəmirlər ki, deyirlər, heyvanları öldürməyin də. Necə ərəblər gəlirlər, gelirlər bu qoruğa, bir azabacanlı girə bilmir, 5 iş verirsən. Gelirlər qoruğa, qırmızı kitaba düşən həmin o quşları vurub Instagramda çəkirlər. Kamaləddin Heydarovun dostları. Onları istəyirlər də. Gərək o uşaqlar düz eləmirlər. O uşaqlar deyirlər ki, Azərbaycanda vəhşi heyvanlardan pis Azərbaycan zorakılığına qarşı son. Buna görə aksiya çıxardılar. Birdən deyərsən, Maksud Mahmudov yenə təxribat aparır. Yox, vilayət eyvazıq. Maksud Mahmudov təxribat aparmır. Mən göstərirəm. Sən də baxarsan ki, gör, bu təxribat da yanadır. Deyilə qoyacaq. Gör ki, cavan uşağa necə təpiyi vururlar. Cavan uşağa gör, necə şillə vururlar. Sənin oğluna, sənin bacın oğluna, sənin qardaşın oğluna elə şillə təpiyi vursalar, nəyin yərdin, hə, vilayət? Bir daha bax. Nə vaxta kimi bu zorakılığa, bu qorxu altında biz yaşayacaq, hə, vilayət? Mən deyərdim ki, Azərbaycanda səni kimi siz yoxa, siz sənə layiqdir. Qəssab olub, əvvəl. Səni kimi Azərbaycanda qəddar nazir nə aparacaqsən, hə, vilayət eyvazır? Nə? Söyüşdən, tənədən. Ham söyür, ölü dili qoymur səni. Ayıb deyək. Mən Maksud, bir dəfə İlhamla irəli dedim, şuar qaldırdım. Mən utanırdım söyüşlərdə. Mən ona görə tüpürdüm, vara, dövlətə, hər şeyə başımı götürdüm, çıxdım ki, mən dözə bilmədim. Çünki qeyrət, namus, abrəhəyə var. Sizləri burdan söyürlər, bura tüpürürlər, buz yüzü göstərirsiniz. Hə, onu da deyim. Axır vaxta yaman mod salmışsan məni gətistirmək üçün. Sənin boğazında qalar, məni gətistirəsən. Mənim ölüm gələ bilər. Dirim boğazınızda qalacaq, bu məmullar var. Xoşunuza gəlmir, düz deyirəm də, həqiqəti deyirəm də. Düz deyirəm də, burdan kar qulağı aç, eşit vilayət. Nə yalan deyirəm? Nəyin gənə ki, mən şəhər demişəm? Nəyi? Ha? Hansını səhv demişəm? Nə demişəm, düz demişəm. Əgər belə təmiz iş aparaydınsa, maşınlarımın şüşələrinə bax, Kurqavoy, həmin o mitingdən sonra, Kurqavoy sınıq-sınıq elədilər, Lexus 5-7. Neynədin? Maşından 10 min pul apardılar, Yasaman polisi gəldi, səsvi çıxarma gələdi. Neynədin? Hə? Hə, vilayət. Səni məndən yaxşı tanıyan yox deyə. Bu yaxınlarda İdarəvin Daxili İşlər Nazirliyinin cinayət axtarışının rəisində zəng elədi. Madın deməyəsən, tanıyır məni. Tanıyır. Gözəl məni tanıyır. Dedim,
yığışdırın da bu haqsızlığı. Yo, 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 bir də mən yığma, bir də mən yığma. Niyə? Vətən xaininiz adam. Bir qulaq asın da, nə deyirəm, nə demirəm. Niyə qorxursunuz? Çünki kimlər bu düz sözü deyənlərlə danışsa vətən xainidir. Sizlər nə edə bilərsiniz? Ancaq porno şəkli çəkdirə bilərsiniz adamın ailəsi ilə. Ancaq qızının porno görüntüləri və yaxud mən kimsinin də ailəsini boşandırıb ərz yazdırmaq ki, düğün əlindən imtina elədi. Ha, kişi siz. Sizdə kişi sözü, sizin vücudunuz kişidir. Sizdə kişiliyə aid heç nə yoxdur. Mən indi bu günləri sənin idarəvin, bax, əsas məsələyə keçirəm. Sənin idarəvin işçisi Ukrayna səfirliyində, hər bir səfirlikdə polisə nəzarət var. Polisdən gəlir. Azərbaycan burada, azərbaycanlılara kim ki nə oldu? Kulturun işverəni də tutub göndərsin Bakıya. Mən onun səs yazısını qoyacağım, mənlə danışıq səs yazısını. Açıq aydın deyir ki, Elvin Səhvi biz aparmışıq, sən elə aparmayacaq. Gəl özün təslim ol. Nə ilə onunla danışığım? Çünki mən Bakıya gəlmək istedim ayın 10-u. Gəldim səfiriyə müraciət edim ki, mən gelmək istedim. Mən deyirəm, onda Naruçiqlə gelsin. Ama gecsən, mən gedirəm cəmaatın yanına, mitingə girim bir gündə olsa. Dilər yox, Naruçiqlə. Həmin adam deyir ki, narahat olma, sənə mən söz vermişəm və qarant almışam. Gəl sən nə bilay. Şahindir, şahid, öz indi deyəcək hamısını. Narahat olma, sənə zülüm verməyəcək, səni belə samurudan aparacaq. Sizlər bularsınız da. Bir şərəfiniz, mənliyiniz, qeyrətiniz olsun. Mən söhüş bacarmıram. Amma sizə bütün söhüşlər düşür. Belə də eləməyin. Kresloya görə bir kişiliyiniz olsun. İndi o səs səsini qoyacaq. Qoy sənin işsin. Vay, vay, bir dəqiqə, üzr istəyirəm. Bir dəqiqə, əzləyizlər, bir izlə sanırım. Mən indi qızdırma ilə balisanı tutuluyum ki, nə var da var siz kiminsə yanında öhdəçiliyi götürmüşsünüz, maksur gələcək. Mən dedim, axı, ayın 12-si, mən gəlib ərzə yatacağım oraya. Mən bunu demişəm. Qarışım, elə olsun ki, ayın qara bayramacadır, qara bayramadır. Mən söz vermişəm, onun qaransiyasını almışam. Sən olun qara bayramacadır, olmaz sıfasın. Mən sizə bir söz deyəcəm. Siz yəqin ki, bizi bu səfirliyi dəyişdirsiniz də, Ukrayna Azərbaycan səfirliyində də. Mənə qarant nədir? Mən də Elvin İsayev kimi yoxsa başıma torba keçirib aparmaq istəyirsiniz. Bax, açıq danışaq. Mənə qarant nədir? Mən sənə kişi kimi, mən bir dəqiqə bulamaz. Mən sənə kişi kimi söz verim, şərəfimə nəyələb elə aparılmaq. Yox, elə apara da bilməyəcəksiniz. Çünki nəyə görə özünüz bilirsiniz ki, mən təmiz başqa sürəm. Mən özüm gedmək istəyirəm. Özünüz də bilirsiniz ki, mən... Özüm minisən samolyota. Bəli. Özüm minisən samolyota. Narın şəksin, zansın, minisən, gedirsən. Minib gedirsən. Qardaş, bilirəm, mən Bakıya da demişəm bunu. Azərbaycan açıq aydın efirlərlə demişəm ki, mən gəlirəm. Mən demişəm, bunu sizə görə yox. Mən darıxdım. Amma indi mənə Rasim zəng edib ki, həmin yoldaş deyir ki, Maksud indi durub gedib yazsın. Amma mən qızdırıram, sən nə danışırsan? Səsimlə görünürsə sıfırlar. Müzənnə nədir yoldaş deyib gedib yazsın. Mən sizdən də, mən bunu çoxdan prokurora demişəm. Özə ikinci ki, o Rasim mənə dedi, siz gədimisiniz ki, Maksud cinayət işi var, mənim cinayət işim burada yoxdur. Olsa da daha yaxşı, məni burada həbs eləyəcəklər, Bakıya aparmayacaqlar. Amma mən Bakıya gedmək istəyirəm. Vəssalam. Ayın 12-si gedib yazasam orada. Bıraq sizə dedim. Qaldı ki, sənin keçməyin, Maksud, sənin keçməyin, elə bir keç. Sən heç kim kimi gedir, özün minib samolyota minəcəsən. Sən heç kim kimi gedməyəcəsən, cəmatı döyədə aparırlar. Sizin adınız nədir mənim? Mənim adım Şahindir.
Bildim az Şahin'im. Sefirliğine polise nezaret olan bildim tanıyorum sen. Bizim sefirliğine sen ben yasamadan da yapıştırırsan sen beni o herhalde olmaktan yapıştırırsan büyüğümüzü görenü tanıyacaksan yani ki ben sana başka yalan demeye ben ömrümde hayatımda mesleğe emrem yalan danışma. Sözü yalan söyle yalan söyle sözü kim almış ya? Oldu aynı olur size öyle şey gelme istedim bak ya. Oldu ne başım? Temperatürüm 38-8 diye düşünürüm. Bizde orada belki yalanla kırılabiliriz yazmasını. Olabilir ki haksız. Söylüyoruz olabiliriz. Yok ben Bakü'ye gitmek istiyorum. Ne daha şey sen sana Şahin. Kumeli. Özür burada bir söhbət edir məni, yox, o qavarit edir ki, gəl get Bakıya, öz dilinlə deyir də, başva Elvin kimi keçirib aparmayacaq. Deməli, bu Şahindir, Şaiqdir, nədir? Bu, Ukraynanın Azərbaycan səfirliyində, orada polis vəzifəsindədir, vilayət eyvazı. Görürəm ki, frayirlərdir. Bax, bunları belə danışdırırlar. Elə bilmədiyinə ki, məni götürüb gələcəksən, mənim meydim gələcək vilayət. Mən sənin qabağına gəlmərəm. Sizi kimi qorxaqların, sizi kimi şərəfsizlərin.